Prezident İlham Əliyevin sərəncamı ilə Nahid Bağırov İsmayıllı rayon icra hakimiyyətinin başçısı təyin edilib. Nahid Bağırov 1979-cu ilin aprelin 4-də Bakı şəhərində anadan olub. Orta təhsili 242 və 151 saylı məktəblərdə alıb. 1998-2000-ci ildə Sabunçu rayon məhkəməsində katib vəzifəsində çalışıb. 1999-cu ildə Azərbaycan Beynəlxalq Universitetinin hüquq fakültəsini bitirib. 2000-2001-ci illərdə N nömrəli hərbi hissədə hərbi xidmətdə olub. 2001-2005-ci illərdə Sir Hüquq Şirkətinin vitse prezidenti vəzifəsində çalışıb. 2006-cı ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq Fakültəsini bitirib. 2009-cu ildən Azərbaycan Turizm Assosiasiyasının idarə heyətinin sədri olub. 2011, 2013-cü, 2013, 2015-ci və 2015, 2017-ci illərdə Birləşmiş Millətlər Təşkilatı nəzdində Ümumdünya Turizm Təşkilatının Qoşulan Üzvlər Şurasının Avropa üzrə vitse prezidenti seçilib. 2014-cü ildə Mədəniyyət və Turizm Nazirliyi tərəfindən turizm sahəsində fərqləndiyinə görə fəxri turizm işçisi, 2018-ci ildə Mülki Aviasiya Administrasiyası tərəfindən fəxri aviasiya işçisi adına layiq görülüb. 2018-ci ildə Azərbaycan Sahibkarlar Təşkilatları Konfederasiyasının idarə heyətinin üzvü seçilib. 2018-ci ildə Kiçik və Orta Biznesin İnkişafı Agentliyi yanında yaradılan İctimai Şuranın sədr müavini təyin edilib. 2019-cu ildə Prezident tərəfindən iqtisadi inkişafına verdiyi töhfəyə və sahibkarlığın genişləndirilməsi ilə bağlı dövlət siyasətinin həyata keçirilməsində səmərəli fəaliyyətinə görə tərəqqi medalı ilə təltif edilib. Ailəlidir, iki övladı var.